Hörmətli tamaşaçılar, noyabra qədər Çindən Azərbaycana 20 min turist gəlib. Rəqəmlərin artımı üçün isə daha çox işlər görülür. Azərbaycan Hava Yolları Milli Aviyyadaşıyıcısı dekabrdan Bakıdan Pekinə həftədə 2 dəfə olmaqla birbaşa uçuşları bərpa eləyəcək. Bəs daha hansı işlər görülür? Çindən sujetimiz var, gəlin izləyək. Çində Azərbaycan tarixi və yenilikləri, təbiəti və müasir memarlığı. Çinin turizm şirkətlərinin iştirak etdiyi təqdimat mərasimində son illər turizm xidmətlərinin yüksəldilməsi istiqamətində əhəmiyyətli işlər görüldüyü vurğulandı. Təbii ki, son zamanlar iki ölkə arasında turist səyahətlərinin artması diqqət çəkir. Bu artım fonunda ölkəmizə Çindən daha çox turist cəlb olunması məqsədilə Turizm Agentliyi yeni konsepsiya hazırlayıb. Çin bazarında, müxtəlif şəhərlərində, müxtəlif vilayətlərində road show-lar, müxtəlif sərgilər keçiriləcək, Azərbaycanla bağlı təbliğat kampaniyaları keçiriləcək. Ona görə yaxın bir zamanda biz, yəqin ki, Azərbaycan və Bakının küçələrində biz daha çox Çin turistləri biz görə biləcəyik. Turistlərin rahat səyahəti üçün Azərbaycan Hava Yolları Milli Aviyyadaşıyıcısı dekabrda Bakı, Pekin, Bakı birbaşa müntəzəm uçuşları bərpa edir. Bu isə hələ başlanğıcda. Azal qarşıdakı illərdə Çinin daha bir neçə şəhərinə birbaşa uçuşlar həyata keçirməyi planlaşdırır. Bunların arasında Çendu, Şanxay, Guangzhou, Hongzhou şəhərlər var, Vəsiyan şəhərlər var. Bu inanırıq ki, bizim ölkələrimizin arasında turizm və biznes potensialını daha da genişləndirəcək. Tədbir maraqlı məqamla yadda qaldı. Azalın keçirdiyi loteriyanın qalibinə pulsuz Pekin-Bakı Pekin bileti təqdim edildi. Oxşar tədbirlər Çinin digər böyük şəhərlərində də keçiriləcək. Afaq Cəfərova, Fidan Şakirqızı, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Şanxay, Çin.